Miyomlar əslində yerləşdikləri yerə bağlı olaraq şikayətlər verə bilir və ya uzun müddət heç bir əlamət göstərməyə bilir. Uşaqlığın içinə, yəni endometriuma yaxın olan miyomlar adətən düzənsiz menstruasiya qanaxmaları və ara qanaxmalar şəklində özünü göstərə bilir. Uşaqlığın çölünə doğru böyüyən miyomlar isə çox zaman heç bir şikayət vermədən böyük ölçülərə çata bilir. Çox böyüyərsə bağırsağı və digər orqanlara basaraq şikayət verə bilir. Uşaqlıq əzələsinin içərisində böyüyən miyomlar, sadəcə əzələnin içində böyüyən miyomlar isə uşaqlığın özünü böyüdərək böyük ölçülərə çata bilir. Böyük ölçüyə çatan miyomlar da bu zaman uşaqlığın qanlanması artdığı üçün ürək uşaqlığı qidalandırmaq məqsədilə daha çox işləməli olur və bu da efor kapasitəsini düşürür. Bu zaman qadınlarda halsızlıq, tez yorulma, fiziki gücün azalması kimi şikayətlər ola bilir. Miyomlar həmçinin hamilə qalmada çətinlik yarada bilir, hamiləlik zamanı düşüklərə və erkən doğum riskinin artmasına gətirib çıxarda bilir və eyni zamanda doğumdan sonra uşaqlığın yığılmasında çətinlik yaradaraq postpartum qanamalara gətirib çıxarda bilir. Qasıq ağrısı, düzənsiz aybaşı qanamaları, alt qarında dolğunluq hissi və ya səbəbi bilinməyən halsızlıq yaşayan qadınların miyom baxımından qiymətləndirilməsi üçün qadın doğum həkiminə müraciət etmələri mütləq tövsiyə olunur.